Hər vaxtınız xeyir, gözəl Azərbaycan milləti, gözəl prezidentimiz, dövlətimiz. Mənim hörmətli prezidentdən, cənab İlham Əliyevdən mənim bir xahişim var. Xahiş edirəm, hörmətli prezident İlham Əliyev. Mən 2012-ci ildən Yeni Azərbaycan Partiyasının sizin apardığı siyasəti mən dəstəklədiyimə görə 2012-ci ildən bəri qərib yerdə, Rusiyada, bizə təzyiqlər onu Rusiyada ki, nəyə görə siz İlham Əliyevi dəstəkləyirsiniz? Biz də onları cavabsız qoymuruq, cavabını da verdik. Sosial şəbəkələrdə çıxışlar edirik. Mən prezident seçkisində Rusiyadan 40 nəfər adam gətirmişəm ki, hörmətli prezidentimizə səs vermək üçün. Onların öz könüllülüyü ilə gəliblər, prezidentə dəstək olublar, qayıdıblar dala. Əli Həmədovə məktub yazmışam, cavab vermir. Baş prokuror Zakir Qalova məktub yazmışam, bir dənə rəqsə göstərilməyib. Bizə təzyiqlər onun Rusiyada. Sağ olsun, hörmətli Ramil Yusubabı. Ramil Yusubabı məktub yazdıq, sadəcə bizə maraqlandılar. Sağ olsun, Ramil Yusubabı. Mədəb Quliyevə getmişdim qabuluna, sağ olsun, bizə rəqsə göstərdilər. Düzdür, Mədəb Quliyev özü yox idi orada. Bizi başqalar qabul elədi. Xahiş edirəm, hörmətli prezidentimizdən, Azərbaycan birinci xanımla, Mehriman xanımla, Leyla Əliyevdən bizi qəbul eləsinlər, bizlə maraqlansınlar. Kimə məktub yazırıqsa, bizlə maraqlanan yoxdur. Gəlib keçirik Azərbaycana, qayırıq dala, tam o üçün 15 dolar pul alır bizdən. Və biz dövlətin adamıyıq, dövlət dəstəklərindən biriyik. Xeyr ola, biz 15 dolar topa basılı verməliyik. Ay hörmətli prezident, cənab prezident, sizi biz dəstəkləyirik, sizin biz siyasət apardığı siyasəti çox bəyənirik, dəstəkləyirik Rusiyada. Dəfələrdə 2012-ci ildən mən güclü çoxlu videolarım var, yanıq çıxışlarım var dövlət dəstəklədiyimə görə də. İndi də dövlət dəstəklədiyimə görə də mənə təzyiqlər olunur Rusiyada. Amma heç bir qurum, Azərbaycandakı vəzifə şəxslər bizdən maraqlanmır. Nəyə görə maraqlanmır, cənab prezident? Tapşırığınızı verin, bizi qəbul eləsinlər. Məhdumuza cavab vermirlər, axırı bezib YouTube-dan, YouTube kanalı ilə sözümüzü çatdırdıq.